Hər vaxtınız xeyir olsun, əziz həmvətənlərim, YouTube kanalımın izləyiciləri. Söz verdiyim kimi, hər gün söz vermişdim ki, mən şəhid ailələrini ziyarət edəcəm. Və bugün də qismət oldu ki, Ağcabədi rayonundan Salmanbəyli kəndinə gəldim. Qəhrəman şəhidimiz Quliyev Xaləddin Yasir oğlunun ocağındayıq, böyük boya başa çatdığı ocaqdayıq və qardaşı bizi qarşıladı. Salamlayıram sizi. Və həm şəhid atası, həm də kəndimizin icra nümayəndəsi Savur müəllim bizi qarşıladı çətdə. Allah can sağlığı versin. Elə buradan birbaşa gedəcəyik, onların da ocağında olacağıq. Savur müəllimin də övladı, xüsusi təyinatların qəhrəman bir komandiri olubdur. Şuşanın alınması uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərirdi. Vaxtından əvvəl həm medalla, həm rütbəylə təltif olunubdur. Təəssüflər olsun ki, 9-cu günü, noyabrın 9-cu günü şəhidlik oldu və Sabr müəllim, sizin üçün nə qədər ağır olsa da, amma qürurdur bir tərəfdən də ki, övladın vətən uğrunda getdi. Eləcə də baxı qardaşımızın qardaşı Quliyev Xaləddin Yasir oğlu vətən uğrunda Kəlbəcərin Çərəkdar kəndi uğrunda. Orada şəhid oldu. Və qohumlar da bugünlər burada sağ olsunlar, var olsunlar ilə iştirak edirlər. İstəyirdim ki, ilk öncə qardaşı şəhidimiz haqqında danışdı. Nə cür qardaşınızın bax o vətənpərvərliyinə, onun bax o döyüş yoluna. Çox sağ olun. Birinci müddətdə adamı bilirəm. Düzəcəyik biz şəhidi həmişə. Yandan çarpmışsınız, yad edirsiniz. Onun haqqını bildim. Bəyən məlumatlar yazdınız. Xaləddin Şoludur və de sakit bir şey oğlum. Yani biz 92. ildə, 90. ildə orta məktəb tutardı, 92. ildə həqiqə həqiqətlə çağırıldı. Bu hərbi isə Bakıda yerləşirdi. Əvvəlcə Bərdə idi, sonra Sənayi Qazanı. Gedib gəlirdi yanına, onun nə qədər elədi, orada saxlanmadı. O dedi, yox, mən mütləq uşaqlar döyüşə gedirdilər. Mən deyirəm, burada qalan mən ama, nətər canlar gedir, gəlir, mən dedirlər. O da həqiqətən də getdi. Tərtər doldu. Ağdərə istiqamətdə. Ağdərə istiqamətdə, bəli, tərtərdə, Ağdərədə. Son döyüş yox, Kəlbəcərin. Son döyüş Kəlbəcərin Çərədər gəlində oldu, bəli. Onlar lənət edilsin düşmənə, vertolyot hücumu nəticəsində bu, o vaxtda, indiki 24-də, indi hər ədə bir telefon, yəni ələqə çatılmaq daha asandı, amma o vaxtda telefon yox idi, çox çətindir. Nədir ələqə çatılmaq? Deməli, 93-cü il mart ayında 18-də şeydir, ikinci gündə Çərşənbə axşamıdır. Deməli, bildiyi baba bacımdır, onlar da ağdırdı. Axşamda bayramdadır, nə oldu, getdik. Bütün Ağdərəni, bütün tərtəri, orada nə qədəri Kəlbəcər tərəfi bizi bıraxmadılar. Bunların hərbi hissəsini tapamadı. Deməli, bunların hərbi hissəsi üçün getmiş, bir Kəlbəcər demiş. Kəlbəcərdir, bizi bıraxmadılar da ötəri və gedib tapamadı heç. 18-də sonra da 28-də axşam xəbər gəldi ki, da şəhid şəhid edir. Allah rəhmət eləsin, ruhu şad olsun. Bir onu bilin ki, şəhidlər ölmür. Nə qədər ki, xalq yaşayır, şəhidlərimiz yaşayacaq. 10.000 il keçsə belə, bax bu şəhidlərimiz yaşanacaq, yaşadacaq. Bunun ispatı da İmam Hüseyn ağamızdır. 1400 il bundan qabaq şəhid olan ağamız. Bugün görsən, ildən ilə daha da sevilir, daha da onu sevənlər çoxalır, daha da onu çox yaşadırır. Allah rəhmət eləsin və İmam Hüseyn ağamızın yanındadır bax bu şəhidlərimiz. Bir də ki, şəhid ailələri təsəlli tapır. Niyə? Onu deyim ki, mən elə çox çəkilişlərdə demişəm, Ağcabədi rayonunun Kəhrizli kəndində Kəhrəmanov Namiqin anası Güləbətən xala bir söz işlədi. Deyir, şair, mən bu günə kimi ağlamışam oğlumu. Özə onun oğlu hələ qəbrində olmadı, qismət olmadı. Deyir ki, mən bu günə kimi ağlayırdım, amma ta ağlamıram. Mən bildim bu nə demək istəyir, amma dedim, qoy elə özü açıqlasın. Dedim, niyə xala? Deyir ki,
balamın qisası alınmamışdı deyə ağlayırdım. Amma balamın qisası alındı. Tam mən ağlamayacağım. Bizim bu indi olan şəhidlərimiz həm öz qisaslarını aldılar elə öndədə. Həm bax bu şəhidlərimiz qisaslarını aldılar və Kəlbəcər alınandan sonra da qardaşımız bax belə bir göşə də düzəldib. İnşallah gözəl bir şəkildə hələ bir göşə yaradılacaq şəhidimiz üçün. Allah rəhmət eləsin. İstəyirdim ki bir ziyalı kimi, bir şəhid atası kimi, bir kətçi kimi, bax bu isim gözünüzün qabağında böyüyüşdə bu şəhidlər. Onun haqqında bir kəlmə. Çox sağ ol, deyir müəllim. Bu, mən əvvəlcə bu ailədən danışmaq istəyirəm. Bu şəhidin atası, Allah rəhmət eləsin. Yasir dayını mən daha çox yaxşı tanıdım, çünki məndən yaşı çox böyük. Kənddə özünə məxsus yaxşı yol tutmuş aqsaqqal idi, həqiqətən. Çox sakit, dinməz, həddindən artıq. Övladları da elədi. Allah övladlarının canını sağ eləsin. Ucaldı Xaləddinə, Xaləddin düzdür, gözümüzün qabağında böyüyüb, həqiqə hər bir xidmət borcunu yerinə yetirərkən qəhrəmancasına şəhid olub, Allah qəbrin nurla dolusun. Onun adı əbədiləşdirildi, orada mən də onda işləyirdim kənd sovetliyi bu vaxtda. Onun adına kolxoz, onda kolxoz yaşayırdı. Evet. Xaləddin Qulyabədində kolxoz təşkil olundu. Sonra kolxoz sistemi ləğv olundan sonra İslahat Komissiyası deyilən bir qurum yarandı. Yenə o İslahat Komissiyası Xaləddin adına oldu. Və sonra da bir üçlədə bundan əvvəl bizə bildirildi ki, kəndlərdə küçə adları müəyyənləşməlidir. O bizim o dahilərimizlə bərabər şəhidlərimiz adını əvvəlləşdirdi. Xaləddin Qulyabədində adına küçə var. İnternetdə yerləşdirilib o artıq. Evet. Yəqin yaxın vaxtlarda bilmirəm, nə varsa vaxtı çatanda küçələrdə həmin o birkalar vurulanda Xaləddin Qulyabədində adına müəyyənləşmə küçə vurulacaq. Belə Allah rəhmət eləsin, vətən yolunda gedib, qəbrin nurla dolsun. Allah rəhmət eləsin. Özünüzü təqdim edin, aqsaqqal. Mən Qulyabədin yazdı, şəhid oğlu. Əmsi oğlu. Şəhidin əmsi oğlu. Şəhidin əmsi oğluyam. Sizə də öz minnətdarım bilirəm bu günləri. Qordum. Sizə eləmişsiniz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qəbirlər nurla dolsun. Biz hamımız, bütün Azərbaycan xalqı, bütün şəhidlərin qarşısında qoşuldu. Onların qarşısında baş əyirik. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Buyur, aqsaqqal. Mən də şəhidin dayısı oğlu Ümmətov Rizvan. Mən də bu Mamaoğlunun şəhidli zirvəsinə yüksəlməyindən qürur duyuram. O çox qəhrəmanlıq göstərdiyinə görə biz ondan fəxr edirik. Onun da timsalında bizim Allahları bu şəhidlərində rəhmət eləsin. Qazilərində də can sağ olun arzuluyam. Allah onların şəfasını versin. Ali Baş Komandanı Müzəffər ordumuzun sayəsində biz işğal olunmuş torpaqlarımızı azad elədik. Ona görə də bizim de başımızı dik tuturuq, qürur duyuruq. Onların hamısına öz minnətdarımı bildirirəm, şəhidlərin atası anası qarşısında baş əyirəm. Qazilərimizə də Allah şəfaət eləsin, şəfaət eləyir. Amin inşallah. Bir sözlə bu şəhidlərimiz bizi töhmətə qutardılar. Bəli, bəli, töhmətə qutardılar. Sözün əsr mənasında. Hara gediriksə başımız aşağı. Bəli. İlk gedirik. Mən inan bu Rusiyada yaşayan bizim həm vətənlərimiz söhbət edir. Mən bunu bir çəkilsə də demişəm. Deyir, elə bir bizə qızıq verirdilər. Deyirdilər ki, ara, istəyirsən Ağdamda sabir, gəl ev verir. Deyir, qələbə ki, çalın deyir. Onda deyirəm, mən götürüb zəng elədim. Deyir, həmin özdə döyüş gedən vaxt gözə görmədir orada. Görməzlər. Hər gün deyir, özün təraş elətdirən nə deyir, heç saqqal qoşdadırlar deyir, elə yas saplayırlar. Mən zəng elədim ki, gəl deyir, Şuşada gələrlər, daha nə hardan deyirsən, belə. Həqiqətən də, yəni başqa ölkədə yaşayanlar, yaşasaqlar da yenə bir xəcalət deyil. Bu da şahid, bu da şəhidin əmisidir. Onun yeganə bir oğlu var, o da vətən müharibəsində iştirak elədi, səfərbərliyi. Hə, qardaşı. Hə, qardaşı. Hə, qardaşı. Hə, qardaşı. Hə, şəhid. Hə, onun oğlu getdi, vətən müharibəsində iştirak elədi, gəldi. Gəlir. Bax, bu gün dəvət edin. Bax, mən qazilərim də elə gələnlərə, vətən oğulları. Mən iki qrup yaratmışam. Bunlarla hər bir zaman elə bir oldu. Bir şəhid ailələri qrupu, bir də vətən oğulları attı. Bax, onu da elə o qrupda yazarıq, biz gələrək bir gün çəkilişlərdə. Bax, mən bunu dəfələrdən deyirəm. Bizim bir şəhidimizin qardaşı sağ olsun, Ulu Öndərimizin adına bağ salıbdı. Artıq o bağ hektar yarım. Bu il məhsul verəcək. Və onun böyründə də istəyir ki, 3 hektar yarım yeri var. Onunla o əlavə qoşdu.
Və bu bağın gərdin şəhid ailələrinə sərf edəcəyik, mənimlə bərabər. Və inşallah mən də elə deyirəm ki, Allah qoysa bu ağır zəhmət vaxtı olanda elə şəhid ailələri hərəsi bir ağır, hər yer bir ağır zəkək kampaniyası geçirəyin orada. Bəli, biri var, o bir nəfər o ağaçları əkər. Bu çətin olacaq üçün. Amma hər şəhid ailəsindən bir nəfər gəlir orada iki tane ağac əksə, iş daha da sürətli olacaq. Daha da gözəl olacaq. Yığın vaxtında. Bir var bir nəfər bunu yığar. Hamı elə bu qazilər, veteranlar köməkləşir onu yığıb o şəhid ailələrinə çatdırmaq. Kimsəsiz ehtiyacı olanlara çatdırmaq valla ən gözəl işdir. Bunu da sağ olsun. Bax, mən bunu yenə deyirəm. Bəziləri birdən görsən yanlış başa düşür. Səmimiyyətlə yaltaqlığı qarışdırırlar. Mənim sözüm səmimiyyətdən irəli gəlir. Gözümlə gördüyümü deyirəm ki, gördüm ki, kim nə işlə məşğuldur. Allah can sağlığı versin. Bizim Azərbaycan icra başçısı, Rafil Hüseynov tərəflərinə. Şəhid ailələrin dəfnindən çıxmış, baba yas mərasimləri, ara-ara o günləri, 40 mərasimlərini unutmur. Hətta bax, o Dünya Azərbaycanlar Həmrəliyi günü bizim komissarımızla o qapı-qapı şəhid evlərini getdilər, ziyarət elədilər, maddi və mənəvi dəstək oldular və Allah can sağlığı versin, mənə də şəhidlərini... Sabr müəllim, bir dəfə, indi saqqalımızda bir kəlmə münaciət etdim. Deyən kimi deyir ki, şahid getməkdə, sənə köməkli lazım olacaq, o kitabın ərsəyə gəlməsində. Yəni, mən ancaq təşəkkür edirəm, Allah kömək olsun, ki, bir kəlmə tanımada rayon bir vətəndaş kimi müraciət edəm ki, cənab başı, mən kitab yazmaq istəyirəm, belə tərhal çirk etmək deyək, sənə köməkli edəcəklər. Yəni, o böyük bir dəstəkdir mənim üçün, Allah kömək olsun. Mən bunu vurulamaqdan mənim bir vətəndaş kimi mənim o borcumdur. Və Sabi müəllim, sizlərə də mən təşəkkür edirəm. Elə icra nümayəndəsi kimi bu kənddə böyük bir hörmət, böyük bir nüfuz qazanmışsınız. Bu günlərdə artıq dünənə kimi belə deyək də Mişailə Samiri sizə görə tanıyırdılar. Amma artıq qaydalar dəyişir. Sizi ona görə tanıyırdılar. Hara geçsəniz, deyirlər ki, şəhid atası gəlir. Mikali Samirin atası gəlir, da deyilmələr Sabir müəllim gəlir. Artıq qaydaları dəyişdi və şükürlər olsun ki, bizim şəhidlərimizin qisası alındı. Həsrətində olduğumuz torpaqlara qovuşduq. Biz, bax elə buradan gedirik, Sabir müəllim gəlir, bir çəkiliş edəcəyik. Oradan da Əlfi gələr. Biz şəhidimiz, bu kəndin üç şəhidi var. Onlarda da çəkiliş edəcəyik inşallah. Biz sizdən ayrılmaq məcburiyyətində qaldı. Bir sözünüz var mı? Çox sağ olun, müddətlər alın. Tanışmışsın, yəni tanışmışsın. Qardaşım. Deyil. Onlar köməkiniz olsun. Yerini ben. Allah bir şəhətdən dənab edəsin. Yerləri burada dolsun. Yaxşı ki, qarama alındı. Şükür. Yürəkdə bir sil getdi. Siz necə qardaş olmuşsunuz? Beş. Beş. Şəhid. Balaca idi yoxsa? Balaca idi, 73'de oldu. Sizden de balaca oldu, değil mi? Hı. Onda onun uşaqlıq dövrü de sizin ilə gördüğünüz zamanlardır, iyi hatırlayırsınız. Bak, sizin hatırınızda nətər qalıb, baxın. Valla elə bir bilməz uşaq kimi. Çox hörmətçi bir insan. Hətta o şəhid olanda kəndimizdə Hacı Əhməd şiir də yazdı ona görə. Heç o münasibətdə olmayan adamı elə aralıdan aralı görür, onun üçün bir şeyi də yazmışdı Hacı Əhməd kəndimizdə. Sabun mərum özü bilir. Adətən bu şəhiddə seçilmişlər olur. Seçilmişlər olur. Yəni, dediyim məqsədim odur ki, yəni o qədər hörmətçi, mülayim uşaq olub ki, münasibət də aralıdardır. Dediyim ki, o münasibət o qədər şirin olub ki, xalq arasında olmayacaq. Mən bir söz demək istəyərdim, bu aliyyə birinci dəfədir mən gəldim, tanış olduq. O getdiyim evlərdə artıq o şəhid ailələri bilir, siz də bilin. Bir şair kimi ayrı, onların xidmətçisiyəm. Amma elə belə də mən şəhid ailələrin xidmətçisiyəm.
her zaman, her bir zaman zeng isteriz ki, ne olur olsun, ben bu şehit ailemin hizmetçisiyim. Mehmet Füzuli, Gökçenli şairimiz, 25 yıl İmam Hüseyin ağamızın cevherlerinin başlarının kütlüyü. Ben gurur duyuram ki, şehidimizin babalarının, şehit atalarının, şehit analarının ayaklarını kütlemekle ben onu gurur duyarım özüme. Ben de sizin bak hizmetçinizə. Sağ olun. Allah sizə can sağlığı versin. Çox sağ olun. Gedirik Sabir müəllimlə bizim üzrə hesab edir. Unuturuq çək sözü. Sağ olun. Allah qəbul edəsin. Elə bak bu günlərdə bir qismət oldu. Bak bu şəhidimizin ehsanatı olsun və şəhidimizin də ruhuna bir Fatihə surəsi hədiyyə edək. Rəhməllahu ya qərar surəti. Fatihə. Allah'ım, Allah'ım, Allah rahmet eylesin.